çörək alıram, çörək alıram. Məsələn, qara çörək almalıydım, ağ çörək almıram. Məsələn, gəldim, evdə soruşurlar ki, "Bən niyə qara çörək almamısan?" Deyirəm ki, yox idi. Uşaq deyir ki, "Niyə yalan danışırsan? Heç sən baxmadın axı." Var idi orada. Ha görsən, artıq o məni ifşa eləyir. Yəni sözlə də, fikirlə ifşa eləyir. O Öz fikrim azadlığı. o gələcəyimizdir, o gələcəkdir. Yoxsa amma bir keçmiş nə deyir? Kes səsinə. Atan nə dedi o? Atanın üzünə qayıdır bu. Camının belə çox fərli bir atası var. Çox müstəmləkə zehniyyətdir. Nə bilim, tüm məğlub olmuş bir nəsil, heç nəyə nail olmamış bir nəsil. İşğalçı bir zehniyyətə sahib, kölə. Hələ bu oğla da deyir ki, mənim tərbiyəmlə get. Sən tərbiyən var. Nədir sənin tərbiyyən? Neynəmsən? Kölə zehniyyətə sahib bir tərbiyə. Hələ bir oğlu da bunun davam eləməlidir. Bu köləliyi, bu əsarəti, bu işğalı, bu zülmü. İstənilən məsələdə, istər gənclik olsun, istər ümumiyyətlə insan. İntellekt üstə gəl azadlıq. Əgər azadlığın yoxdursa, sən intellektin xədim intellekt olacaq. İxtiyarsız intellekt olacaq. Yəni yaratmaq gücü olmayan bir intellekt olasın. Amma azadlığın olanda sən yaratmaq iqtidarında olan bir intellektə sahib ol. Azərbaycan doludur səy-səy intellektuallarla, kölə intellektuallarla. Evində, eşiyində, qonşunun, hamının, ətrafında hamının köləsidir bu. Amma insan azadlıq onda, bəzən deyilə başa düşür, azadlıq elə qışqırıb onun üstünə cummaqdır. Yox. Sən öz fikrinlə, bayaq o mən niyə işığa tabi, o qırmızı işığa bu qədər tabi, o mən niyə belə kölə vəziyyət? Fikirlərinlə, düşüncələrinlə fikir deyirsən, də söz deyirsən. Öz fikirlərinlə düşüncə buxovlarını vurursan, dağıdırsan, qayda, qanunları, sənə yüklənən o proqramlara tabi olmursan, soruşursan, suallar verirsən. Məsələn, biri deyir, çox vicdansız adam, deyirsən bir dəqiqə deyəm, vicdan nədir? Sən ona sübut edirsən ki, özü vicdanın nə olduğunu bilmir. O ona deyir, əxlaqsız adamsan. Deyirsən bir dəqiqə, de görüm əxlaq nədir? Sübut edirsən ki, o özü heç əxlaqın nə olduğunu bilmir. Tabi olmursan da bu insanlara, bu düşüncəyə. Və xəyanət, bir dəqiqə sübut edirsən ki, heç o bilmir xəyanət nədir. Elə bilir ki, elə bir xəyanət, bayaq dedim, çox yekəsiz. Sən getdin, vətənə xəyanət elədin, dövlətə xəyanət elədin, başa düşürsən, yekəsiz. Orada nə bilim bir qız gedib başqa bir oğlanla yatıb, bu da bu xəyanət düşübdür. Yatıb yaxşı, sən də ged özünə bir qız, ayrı bir qız da. Özünü öldürməlisən.